Azərbaycan televiziyası Tovuz istiqamətində gedən döyüşlərdə şəhid olmuş Elçin Mustafazadə ilə bağlı sujet hazırlayıb. Sujetin əvvəlində Elçinin son göndərdiyi 5 saniyəlik səslı mesaj təqdim edilib. Sağ olun, salamat qalın, ehtiyatlı olun, canınıza, başınıza fikir verin. Əsas can başdır. Daha sonra şəhidimizin anası Mahirə Mustafaevə danışıb. Bura Elçinin bəy otağıdır. O məzuniyyətə çıxanda özəlləri ilə bu otağı düzəldib. Ölümündən bir neçə gün öncə nişanlısının yuxusuna girib, Elçin yuxudan nişanlısına mesaj yazıb ki, Məleykə, biz ayrılırıq. Mən şəhid olacağam. Başını uca tutarsan. Allah rəhmət eləsin.